Xalq artisti Taril Qasımov evdəkilərə salam verilişində qonaq olub. Aktyor ilk həyat yoldaşından boşanmasından danışıb. Xanımım ona sözlərini kişi kimi qəbul edə bilmədim. Rayonda böyümüşəm və orada qadınlar kişiyə qarşı mehriban olurlar. Kişinin bir sözünə iki etmirlər. Qadın kişiyə böyük kimi, ər kimi baxır. Birinci həyat yoldaşım Dağıstandan gələndən sonra mənə elə bir söz dedi ki, o sözü heç kimə deməmişəm, çünki deyiləsi deyil. Həmin sözündən sonra onunla bir yastığa baş qoya bilməzdim. Bu sözlərdən sonra onunla necə barışa bilərdim? Paltarımı geyinib oturdum maşına və getdim rəhmətli bacım gilə. Uşaqlar onda balacaydı. Bu əhvalat çoxdan olub. Bacıma dedim ki, icazə ver, burada 1-2 gün qalım, özümə ev tutacağım. Bacım sual verdi ki, evindən geri qayıdacaqsan? Cavab verdim ki, o evə qayıtsam kişi olmaram. Taril Qasımov qızının ona imtina etdiyini etiraf edib. Qızımda işim yoxdur, amma oğlumu unutmamışam. Oğlum mənimlə danışır və deyir ki, bu məsələdə haqlıydın. Amma qızım məhkəmədə məndən imtina edib. Onun 2 övladı vardı. Oğlu xəstə olduğundan öldü. Mən ona bir kəlmə belə söz deyə bilmərəm. Qəti olmaz. O geri addım atarsa belə onu qəti bağışlamaram. Qəti qeyd eləyək ki, Taril Qasımov iki həyat yoldaşından söhüşə görə boşandığını açıqlamışdı. O ikinci dəfə evlənib.